dostlar. Neredesiniz? Bugün sizinle birlikte ne dedik? Sevniyle cizlen. Kaş on yazıyı. Dostlar, karantin müddetinde vloglarımız çok gelecek ki siz de karantin müddetinde evde oturup sıkılmayasınız. Derslerinizle meşgul olmakla yanaşı bizim de videolarımıza bakarsınız. Dostlar, bu arada bu videodan biz 2 saatte ve Sabine'nin kanalına yeni bir video yükledik. Bu video ise Sabine ile futbol oynadığımız videoydu. Hakikaten çok maraqlı çalıştık. Buralardan ya da aşağıdan. Aşağıdan dostlar, bir ihtimalle linkini koyacağım. Dostlar, bu arada kanala abone olun. 10.260 abone olduk. Bunun için teşekkürler. İndi ise hedefimiz 300 abonedik. Bu video sizden sevmenize like olsun. İyi mi? Yok, 30 olsun. Yaşı dostum, 30 like istiyoruz sizden. Bəli, 30. İndi ise sen videomuzu Sevne ile single suq oynayacağız. Kim odarsa bu zaman ebe olacaq. Bəli. Single suq. Utdum. Bəli. Dostlar, ilk olarak ebe mənə. İndi seçsək videomuza. Dostlar, indi isə saymaya başlayacaq və ona kimi sayacaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Dostlar, indi mən ilk olarak bura baxacağım. Çünkü ağızın arxasına gizlənə bilər. Xeyr, burada deyil. Gedək indi. Burada da değil. O zaman dostlar, ben bu hisseye bakacağım. Ben böyle Sabine'yi gördüm. Dostlar, buraydı burası. Buraya bile değdim. Oldu. Ben dostlar, indi ise Sabine ebe olacağım. İndi ise ben ebe olacağım. İndi ona kadar sayacağız. Hazırsınız başlayalım. 1, 2, 3, 4. 5, 6, 7, 8, 9, 10. Bəli dostlar, indi isə qaqamı axtarmağa başlayaq. Bəli. Gir. Biraz girək, baxaq görək. Yoxdur məncə. Dostlar, burada qaqam yoxdur. İndi gedək. Başqa yerlərə də baxaq. Burada da yoxdur. İndi gedək, gedək. Ha, buradadır qaqam. Dostlar, onda Səmrə, indi səbə mənəm. Dostlar, indi isə mən sayacağım. İndi isə başlayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Bəli. İlk olaraq mən dostlar, arxa həyətə keçid edəcəyəm. Görürsün ki, burada güllər. Yaxşı. Dostlar, burada Səmrə yoxdur. Bəli. Buralara baxaq. Yoxdur. Dostlar, bir də mən bu hissəyə baxacağım, sizə göstərim. Dostlar, dostlar. Mən vurdum. Dostlar, indi isə Səbinə axtaracaq və bu son olacaq. Bəli. Dostlar, indi isə qaqam axtarma başlayacaq. Ona qədər sayaq və sonra qaqam axtaraq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Bəli, indi isə qaqam axtarmağa başlayaq. Qaqam burada yoxdur. Bəli, burada yoxdur. İndi tez bura. Gedək, burada yoxdur, burada yoxdur, burada bilə yox, burada da yoxdur. İndi bu tərəfə giriş eləyək, görək. Mən dostlar, çıxdım. Mən buraya vurmalı indi. Bəli. Dostlar, onda bu videoda sona satsın. Bəli. Sağ olun, salamat qalın. Özünüzə yaxşı. Baxın dostlar, bu arada belə vlogların gəlməsini istəyirsinizsə, kanala abunə olmayın. Unutmayın. Sağ olun, salamat.